Salam! Bu gün biz ünsiyyətin bir forması olan bədən dili haqqında danışırıq. Söyləyirik ki, hər zaman insan bir sosial varlıq kimi daima ünsiyyətə ehtiyacı vardır və eyni zamanda onu da qəbul edirik ki, insan duyğularla yaşayan emosional bir varlıqdır. Bu deməkdir ki, insan ünsiyyət prosesində fikrini sözlərlə, kəlmələrlə ifadə edir və eyni zamanda o həmin duyğularını da, yaşadığı emosiyaları da qarşı tərəfə ötürmək istəyir fikirlərlə bərabər və bəzən isə həmin bu duyğunu, emosiyaları sözlər, kəlmələr yetərli qədər ifadə edə bilmir. Məsələn, bir insan öz sevgisini və ya da nifrətini, aqressiyasını qarşı tərəfə yalnız sözlərlə bəzən ifadə edə bilmir, istəyir ki, onu o duyğularla da ötürə bilsin. Bu zaman isə sözlər kifayət etmədiyi üçün bizim köməyimizə, müsiyyətdə, bizim köməyimizə məsbət dəncili çatır belə ki, bədən dili bizim sözlü, yəni şifahi mühisiyyətdə bizim sözümüzün, ünsiyyətimizin təsir gücünü daha da artıran, onu daha da yadda qalan edən və daha da inandırıcı edən bir ünsürdür. Bədən dili dedikdə, təbiib burada bizim müxtəlif mimikalarımız, jestlərimiz, əlqol hərəkətlərimiz, eyni zamanda deyək ki, səs tonumuz, bundan başqa geyindiyimiz geyim, olduğumuz məkan, saç düzümümüzə qədər, ə, ağız quruluşumuza qədər bütövlükdə hər bir şey bədən dili hesab olunur və bəzən ünsiyyət prosesində hətta bədən dili sözlərdən də, ifadələrdən də daha təsirli ola bilər. Xüsusilə bədən dilinin bu zül şəkildə üstün olması bizim ilk dəfə gördüyümüz bir insan, ə, yəni qarşı bir insana qarşılaşırıq və heç bir şəkildə onunla biz bir sözlü bir səthə girməsək belə bizim ondan görmüş olduğumuz bədən dili sayəsində əldə etmiş olduğumuz informasiya bizə müəyyən mesajlar ötürür və beləliklə biz ə, ilk 8-10 saniyədə biz həmin insan haqqında bir fikrə sahib oluruq. Bu fikir məhz bədən dili sayəsində bizə ötürülmüş ə, informasiya sayəsində əldə edilir gündəlik həyatımızın, e, yəni ünsiyyət prosesimizin böyük faizini, təxmini 60-65 faizini məsbət bədən dili sayı, e, vasitəsilə ifadə edirik. Bədən dili hər halda bizim sözlü ünsiyyətimizin təsir gücünü artırmaq məqsədi daşsa da, bəzən o bizim ünsiyyətimizi ən üssü yerə çıxa bilər söylədik və amma bunlar arasında bir əlaqə pozuntusu yaşanarsa, yəni bizim dediyimiz sözlərlə bədən dili arasında bir tarazlıq pozulursa, bu zaman ünsiyyət yarım qalmış olur. E, belə ki, məsələn deyək, bir şəxs çox asta şəkildə fikirlərini ifadə edir, ə, amma bədən dili çox ə, sürətlidirsə, deyək ki, əl-qol hərəkətləri, jestləri çox sürətlidirsə, bu zaman o qarşı tərəfin diqqətini dağınıqlığına diqqət dağıtma səbəbi ola bilər və ya tam əksinə, danışan çox sürətli bir şəkildə fikrini ifadə edirsə, amma onun bədən dili çox astadırsa, burada da bir tarazlıq pozulmuş olur və biz bu zaman həmin o bədən dilə yoxsa onun sözlərinə mi diqqət edəcəyik? Burda bir balans pozulur və beləliklə həmin insan insan bizi dinləməmiş olur, sanki beynində bizi blok etmiş olur və ünsiyyət prosesi reallaşa tam şəkildə, effektiv şəkildə reallaşa bilmir. Və eyni zamanda növbəti bir tarazlıq o zaman pozulur ki, məsələn deyək ki, bir insanın fikirləri elə bir şəkildə fikir söyləyir ki, biz onun sözlü şəkildə fikrini qəbul edirik. Məsələn, tutaq ki, bir insan bizimlə zarafat edir, biz sözlü şəkildə onun zarafatını deyək ki fikrini qəbul etdiyimizi göstərsək də sözlü ünsiyyətdə amma bədən dili misayəsində o bizim bu deyək ki zarafatı və ya bu fikri qəbul etmədiyimizi anlayır və beləliklə tam anlam verə bilmir. Biz bu zarafatı, bu fikri qəbul etdik, yoxsa etmədik. Yəni burada bədən dili ilə bizim ifadə, sözlü ifadəmiz arasında, yəni ünsiyyətimiz arasında bir tarazlıq pozulur, pozuntu əmələ gəlir və beləliklə qarşı tərəf tam da bizim fikrimizi oxuya bilmir. Ona görə vacib olan məsələ nədir? Ünsiyyət prosesində şifahi ünsiyyət qədər bədən dili də eyni şəkildə olmalı və bunlar arasında bir razılıq olmalıdır. Sonra siz söyləyir ki, şifahi ünsiyyət zamanı biz insanların daha çox nə dediyinə, amma bədən dili vasitəsilə isə biz insanların necə dediyinə daha çox diqqət etmiş oluruq və ünsiyyət prosesində həm insanın nə dediyi və necə dediyi hər ikisi eyni şəkildə əhəmiyyət daşıyır.